İş pis, haban televizyonda beysa. Beləcək. Ha, beysa. Qardaş, Azərbaycanda Azərbaycan dilində danışırlar. Azərbaycan dilini qanan insan yoxdur, eşidir. Dərk edən insan yoxdur. Yani Azərbaycanda yoxdur bu iş. Bir sual da bizi maraqlandırır. Onda nə verir hayat ağa? Yorulladır oxda ki. Artıq bir neçə müddət evdə oldunuz, işləmədiniz. Və yaxud da sizin ətrafınızdakı insanlar işləmədi. Bu şəkil icra hakimiyyəti və yaxud da digər qurumlar sizlə maraqlandı mı? Nə yersiniz, nə içirsiniz? Şəki, amma istəyir verin, elə də verin. Şəkidə Azərbaycan devləti yaşamır. Yəni bunun gediş gəlişindən də görürük. Mənim 64 yaşım var, elə bilərlər uşağım. Şəkidə elə şey olmur. Olmaz. Ayrı rayonlar, Bakıda oldu, Sumqayıtda oldu, baxırıq. Sağ olsunlar. Qaşqın namıza yardım elədilər. Allah onlara min yerdən yetirsin. Allah canları. Bizdə elə şey olmur. Bizdə mən 64 yaşım var. Yoldaşımın məndən böyük yaşlıdır. 69 yaşı var. Bizdə elə şey olmur. Gəlsin nə. Hələ bir yardım da yazılmışdı. Mən yox qonşumuz. Bizdə elə şey olmur. Bu 190 manat ala bildinizmi? Yox, mən yox, mənə düşmür. Yəni 190 manat o düşənlərə Bakıdır, o veyitlər. Düşənlərə veyitlər. Nömrə gələnlərə yox, düşənlərə veyitlər. O Bakıya baxır. Amma yeri. Bağrım uçdu, gəldim, getdim. Demişəm, Əhməd bilir. Bağrım, 25 5 külək oldu da. Getdim, Bakıdan yoxlama gəlmişdi. Girdim ora. Dedim, bağırın dikmək mənə lazımdır, öyle. Abi, çağızı da göstərəm. Abi... Fövqəladıya. Yox, Raykoma. Dedim, abi, çağıza görə gəlmişəm. Raykomda da bilirlər, abi, yani sığorta. Mənəm lazım, uçuddum. Orada bir kişi, ma bizə nə dedilər? O yoxlama dedi, bizim Raykom işçiləri yox. Dedi, devlət sağ bağırı dikməlidir. Baxdım, gördüm sabah. Hələ biri də mənə gülür, dedim, ay ol, sənin güləsi baxdımdır. Mənə 5 torba siment, haban sağa, hörmət İlyak 5 torba siment. Ged oranı, hiç bunu duyan olmadı. Büyür, gənələ lazımcı ölməmiş. Sağ olun, teşəkkür. Çox bulladır, oxçu yerdə. Amba devləti, Tür dağına, Allah onun balalarına dəyməz. Başla. Buyurun. Salam. Pandemiya dövründə 190 manat yardım alabildiniz. Xeyr xanım, yəqin ki, mənə düşmür deyə vermədilər də, yəni mən sahibkar olduğum üçün. SMS göndərmişdiniz? Sahibkarım, SMS göndərsəm də verəsdə olurlar axı, düzünə bax. Bu dövrdə icra hakimiyyətləri sizlə maraqlandı? Bizlə maraqlandı deyəndə, valla şəxsən mənlə maraqlanan olmayıb. Yəni, ətrafınızda imkansız ailələrə yardım payı oldu? İmkansız ailələrə bir-iki nəfər, yəni tanıdığım insanlara yardım olunub. Yəni tanıdıqlarıma yardım olunub. Ümumiyyətlə, Şəki icra hakimiyyətinə qarşı münasibətiniz necədir? Ümumiyyətlə, Şəki icra hakimiyyəti ilə mənə problemim ola bilər ki, prosto, ümumiyyətlə, Şəkiyə baxan lazımdır. Əsas odur ki, Şəkiyə baxsın, icra başçısı da olsa, kim də olsa, Şəkiyə baxsın. Şəki, valla, göz qabağındadır, hər şey göz qabağındadır ki, Şəki axır vaxtlar baxımsızdır. Baxımsızdır, yəni ümumiyyətlə. Birinci növbədə yollarımız, yollar bərbat gündədir. Bərbat gündədir. Maşınları zapcas detal çatdırmaq olmur, yollara baxan yoxdur. Yəni, həqiqi mənada baxımsız qalıbdır. Xeyr, alamadım. Mesaj göndərmişsiniz? Bəli, mesaj göndərdim, dedilər ki, qəbul olunur, ora yazılıqdır. Amma heç nə də cavab gəlmədi. Mesajı yəni göndərmişsiniz, qəbul bəli, olunur? Bəli, ora yəni yazıb ki, qəbul olunur. Yox, bir dənə təzə göndərəndə dedi ki, qəbul olundu. Daha nə düşür, nə düşmür, heç nə cavab gəlmədi. Xeyr. Bəs Şəki icra hakimiyyəti? Heç yardımlar payladı mı, maraqlandı mı? Valla mən o tərəfdən heç nə bilmirəm, Allah icra hakimiyyətinin canını sağ eləsin, mən o haqda heç nə deyəmirəm, bilmirəm də. Xeyr, yazmışam, gəlməyib bacım. Yəni göndərmişsiniz mesajı? Bəli, mesaj göndər, təqsid olunurdu, amma gələb çıxmıyıb, ayın 15-i yazmış, yazılırdı, gələb çıxmıyıb. Bəs özünüzə, yaxud ətrafınızdakı imkansız ailələrə, Şəki icra hakimiyyəti tərəfindən hər hansı yardım olundu? Bəli, olunurdu, çox adamlar olunurdu, yardımca da olunurdu, bəli, olunmalı. İcra hakimiyyətindən razısınız? Bəli, razı yox. Şəkidə nə kimi problemlər var ki, siz narazısınız bunlardan? Xeyr, hələ getməmişəm, mənə də narazı yerim yoxdur. Karantin dövründə
90 manat yardım alabilirim. Bəli, almışam. Almışsınız. Şəkildə hakimiyyəti sizə, yaxud ətrafınızdakı kasıb ailələrə hər hansı yardım elədiniz? Valla, o yəqin ki, oldu. Mən almamışam yardımdır, amma yəqin ki, alanları oldu. Mən tanımıram valla. Bəs Şəkinin hansı problemləri var sizə görə? Nə deyim valla? Valla, mən bilmirəm öyle şeyləri, barıxmıram. Valla, məndən almayıb müsahib məni. Mən... Yox, bizim Allah üçün suyumuz da gəlir, təzə sudan verdilər, qazımız da var, və salın da hər şeyimiz yox. Karantin dövründə evdə oldum, elə 2 saat vaxt verirlər çıxmağa, arada çıxıb gəzirdim belə, yəni evdə oturmaq yaxşıdır belə. Mən filmlərə baxdım, dərslərimi oxudum, online dərslər keçirilirdi, bu qədər yəni elə evdə. Bakıda təhsil alırsınız? Bəli, başda təhsil alıram. Bura gəldim karantin başlamadan, gedə bilmədim, universitetlər bağlandı. Aha, qalmışsınız hələ burdan gedə bilmirsiniz? Bəli, hə, universitet açdım ikiyə, getmirəm yəni. Ümumi olaraq, bax, bu gündən regionlarda artıq yasaqlar aradan qalxıb və müəyyən insanlar SMS-i çölə çıxa bilir. Bu necə təsir edir sizə? Birdən-birə ev şəraiti, sonra çöl? Yəni, gördüyünüz kimi, şəhər insan qaynıyır da belə, yəni. Mən normal vaxt şəhərdə bu qədər insan görmürdüm, yəni karantindən qabaq. İndi hamı çöldədir, hətta çölə çıxmayanlar çölə çıxırdı, yəni. Belə də, yəni, hamı evdə oturmaqdan sıxırdı, göründüyü kimi. Bir sual verim. Bax, sizin də bəlkə ətrafınızda, bəlkə də elə qonşunuzda az təminatlı ailələr yaşayır. Ümumi olaraq heç şahid oldunuz mu ki, məsələn, icra hakimiyyətindən, bələdiyyədən kimlərsə onlarla maraqlanan və yaxud da yardım edəyə? Yəni, belə görməmişəm. Bu 190 manat məsələsi var idi. Onda belə sosial şəbəkələr, dostlarım falan alırdılar. Elə yəni, 1-2 nəfər. Ətrafınızda siləmək? Yox, belə yox. Yox, mən özüm tələbiyəm, yəni bizə də işləyən vardır. Təşəkkür edirik. Qeyd edirəksiz ki, online dərslərdə işləyirsiniz, yəni distans təhsil alırsınız. Distans təhsiliniz, Bakıda aldığınız təhsilinlə nə ilə fərqlənir? Yəni, bir boşluqlar varmı və yaxud eynidir mi? Ümumi olaraq, auditoriyada? Yəni, müəllimlərdə ya da dərslərdə bir fərq yoxdur, sadəcə uşaqlar dərsə girmirlər, yəni hamısı. Məsələn, 12 nəfər varsa, 6 nəfər girdi, 6 nəfər girmir. Başqa bir fərq yoxdur, yəni dərslər yenə də olduğu kimi davam edir. Yenə də öyrənə bilirəm. Dövlətin qoyduğu qanunlara əməl eləyərək. Əməl elədiniz? Bəli. Bax, belə bir sual verim sizə. Dövlət ümumiyyətlə özünü necə apardı? Vətəndaşlar daha yaxşı apardı, yoxsa dövlət yaxşı apardı? Valla, qarşılıqlı oldu. Həm dövlət özünü yaxşı apardı, həm də vətəndaşlar. Qarşılıqlı oldu. Onun da qarşısında sübut olundu ki, bütün dünya sübut olundu ki, Azərbaycan bu koronavirus təhlükəsindən çox az itki ilə çıxasıdır, Allah qorusun. Heç bir maniye yoxdur. Biz də bugün səhərdən gəlib açmışıq, elə rəhbərimiz də buradadır. Yəni, narahatçılıq yoxdur. Heç bir narahatçılıq yoxdur. Valla, mənə ehtiyacım olmayıb. Çünki dövlət pensiya verir, əlillik pensiyası almışam. Evladlarım işləyir, ancaq eşitmişəm ki, qonşulara da yardım paylayıblar. Kasıb vətəndaşlara paylayıb. Valla, sayını deyə bilmərəm nə qədər, amma imkansız ailələrimiz var. İşi olmayanlar, cavanlarımız var, işi olmur. Görürüz, indi karantinə əlaqədar şəxsi yerlərdə fəhləlik eləyən övladlarımız var, balalarımız var, kənd sakinləri var. Onlar nə əlaqədardır, uşaqlar öz iş yerlərini itirmişlər müvəqqəti olaraq. İndi karantin vaxtı da bitibdir. Uşaqlar Allah qoysa yenə də öz işlərinə qayıdarlar, imkanları, vəziyyətləri yaxşılaşar. Sağ olsun dövlətimiz də yardım veribdir onlara. Onlara verən yardımlar var. Yox, yox, çox sağ olsunlar. Gəldilər, vaxt-vaxt baxdılar. Dedi, sizə necə sərf eləyib. Bax, burada sizə güzəştlər var. Güzəştlərdən istifadə edə bilərsiniz. 3 ay, məsəl üçün, bizim kreditlərimizi dedilər ki, uzada bilərsiniz. O işıqla da əlaqədar. Heç kimin nə işığını söndürmədilər, nə kəsmədilər. Çox gözəl kəndimizdə işıq gedibdir. Bank necə oldu? Bank məsələsi də, bankda da verənlər də var, ay vaxtı bitəndə aparıban öz kreditini, şəxsən mən də kreditim var, mən öz vaxtında öz kreditimi keçirmişəm, o birləri də güzəşdi görə uzatanlar da var. Çox gözəl, vaxt-vaxt gəldi, gəzdi kəndimizi, gəzdi. Şəxsən mən özüm də gözümlə gördüm ki, kənd aşağı, kənd yuxarı getdi ki, cəmatın vəziyyəti ilə əlaqədə. Düzdür, bizdə karantin olanda dedi ki, məsəl üçün, çıxmayın çölə, küçəyə gəldilər. Bizim ambulator balinsamız var, onun səhiyyə işçiləri var idi, gəldilər, şəxsən qapımıza neçə dəfələrə gəldi ki, bax, nə kimi sizin səhətinizdə problemlər var, qızdırmanız var mı, öskürəyiniz var mı, şəxsən bizim qapımıza gəldilər, soruşlar, biz özümüz onlarda razıyıq.
Bax, belə bir küçə aşağıda sizdə tibb mərkəzi var. Bəli. Onların baxıram bu maşınları köhnə maşın, binası köhnə. Köhnədir. Bax, ambulatordur. Ona görə də köhnədir deyə ambulatordur bizim. Ambulator olduğuna görə, yəni İşçiləri o vaxtdan tezindən olubdu, indi olmuyubdu. Amma yaxşı işçiləri, nə vaxt getsəm şəxsən özüm gedib sistem lazımsa sistem də vurdurmuşam. Onların xəstəsi olmuşam. Sistem də vurdurmuşam, təzyiqim də qalxan adama mənə yardım göstərir. Bax, o maşın, o cür maşın, o cür maşın burada hansısa bir xəstəni rayon mərkəzinə çatdırır. Valla, elə bir insan olmuş, rayonumuzdan gəliblər amma. Skor olanda rayondan gəliblər, gəlib aparıblar. Kilometraj nə qədərdir? 12 kilometrdir deyəsən. Yaxındır. Çox məsafəsi. Təşəkkür edirik.